Hal-hazırda görüntü görəcəksiniz. Arzu bəy, baxın görün tanıyacaqsınız bu görüntüdəkini. Yəqin ki 100%. Sizə sual verəcəkdik. Evdə dava salmarıq ki. Kim? Biz. Onu verdik yəni görüntünü bir də sizə. Yox, yox, nə danışırsınız? Nailə xanımdır, Beydullayeva. Dedim də birdən xanım bağırır arzu. Xeyr, xeyr, xeyr. Məndə elə problem. Yox, gördünüz xanımı belə biraz sevincəy oldunuz ona görə. Olmayıb elə bir şey. Elə bir şey olmadı. Nə gözəl. O zaman buradan sevgilərimizi göndərək. Evdə bilirlər ki, mən həmişə gözəl xanımların gənc bu necə deyim nümayəndələrin içində həm hər zaman biz oluruq. Ona görə mən adi yanaşırlar belə şeylə. Nailə xanımdır. Onunla bizim duetimiz də var. Çox belə deyim də yaxşı dostu, neçə ilim dostuyuq. Hələ Alim Qasımovla da gözəl bir duetlər də vardı. Vaqif Qarayzadənin bir bəstəsi. Və Amerika Birləşmiş Ştatlarında yaşayır. Həm də ki, deyim ki, professional idmançıdır. Yoga ilə ki, qara kəmər var deyəsən, karate üzrə. Hə, yadımdadır. Neçə ili görmürdünüz Nailə xanımı? Neçə ildir? Görmürsünüz yəni. Axırıncı dəfə onlar da bir 10 il bundan qabaq, 12 il bundan qabaq. Ay maşallah, nə xeyir işə imza attınız. Çox, çox ləzzət elədi. İndi növbəti görüntüyə baxın. Görün, bunu tanıyırsınız. Bu aylı gecədə verib ələlə Ulduzlar kimi, ulduzlar kimi Ulduzlarla başa rəqs edirik biz Ulduzlar kimi, ulduzlar kimi Bilirəm heç bir vaxt ayrılmarız Bu da Həştad təxminən 7-ci ilə təsadüf edir. Eldar Mansurovun Eldar Mansurovun gözəl bəstəsidir. Və bu qızıl payızdan əvvəlki illərə təsadüf edir. Həmin Nailə xanımın gəncliyidir, daha cavan vaxtıdır. Mən də orada elə... Çox fərq var idi. Necə? Çox fərq var idi bu gənclik çağı ilə sonra əvvəlki görüntüdə. Yəni çox dəyişib demək istəyirəm. Belə deyim ki, dəyişmək ola bilər... Daha qadın belə də olub da, yəni qadın kimi artıq yaşa dolub, daha formalaşıb. Həm də 32 ilin... Əlbəttə ki, gör neçə ilin... Ailə qurdu burada getdi, Nailə xanım Amerikaya, bilmirsiniz? Ümumiyyətlə, heç əlaqəniz var, yoxsa vəfasız dostunuz? Əlaqəm vardı oradan, dostlarım, mənim çox dostlarım var, Rauf Ələkbərovdur, mənim gözəl musiqiçimizdir. Onu da salamını yollamaq istəyirəm, əgər dinləmiz, ola bilər bizə baxsın, yəni... Baxmasalar da desəz, YouTube-da baxacaqlar mütləq. Qaya Dövlət Ansamblının, deməli, piyanoçısıydı o vaxtda. Hə, bax, biz çox görüşmüşük və Rauf oradan nəyə görə onun adını çəkdim, oradan gələndə deyik ki, mən rusca deyəcəyim də paslaçız Ameriki. Dedim, mənə niçivo ni nujno, hələ salamımı göndərsəm mənə şey, yo, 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 biriz Amerikan sayağı fikirləşir. Dedim, mən onsuda sənə üçün bir şey alıb göndərməliyəm. Amma sən belə elə ki, o şeyi sən sonra kiməsə o əşyanı, kiməsə bağışlamayasən, mən bilim ki, o sənə lazım bu. Dedim, onda cinsdan, zatdan, Amerikadan gələndə, təmiz amerikanski o, hansından eləmək, biz də o vaxtı Levis deyirdik, dedik ki, Levi's, dedim, ha, Levis, əslüşək, dedim, mən elə Levis deyirəm. Ondan göndər, o hədiyəni, hədiyə belə pasılka formasında göndərmişdi, dedik ki, onda Nailə gəlir, o da sənə onu çatdırar. Plus özünün də bir hədiyəsi vardı, onunla görüşdük. Və ondan sonra... Özünün hədiyəsi nə idi? Bax, onu niyə?
Və əsas nəyi soruşmaq istəyirəm? Niyə o zaman gələndə fikirləşmədiniz ki, elə fürsət varkən, Nailə xan buradaykən bir də duet hazırlayaq? Maraqlı olmazdı mı sizcə? Yoxsa istəmədin Nailə xanım? Maraqlı olardı, amma artıq o Amerika, belə deyim də, abu havasına öyrəşən adamdır. Nəinki Nailə xanım, o cümlədən Firəngiz xanım. Bəli, Bəxti filmində Firəngiz Rəhimbəyə var. Biz yazışırıq da, əlaqəmiz də var. Çox gözəl. Amma bilirsiniz, bəli, çox gözəl. Amma axırıncı, o yadımdadır ki, konsertdə idik biz. İndi ki, bilməm, indi adı necə gedir, o vaxt Çili Teatr idi. İndi bilməm, adı ola bilər, başqa cürədir. Elədir, orada bir bizim çəkilişimiz oldu. Və o çəkilişdən sonra mənim yadımda da yola saldım onu evə qədər Firəngiz xanımı. Və o bir gün, deməli, ayaqla belə gezə-gezə nostalji hisslərdə o bir gün yola düşmüşdü. Yola düşmüşdü, keçdi, getdi Amerika Birləşmiş Ştatlarına. Hə, bugün sizə çox nostalji yaşadacaq. Bəli, hələ biri də var. Gəncəvi çağlar yadına düşdü.